Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanın Qarabağ bölgəsində erməni təxribatının qarşısı alınıb. Report Kalibir'e istinadən xəbər verir ki, Azərbaycan tərəfi müəyyən müddətdə Ermənistan ərazisindən Laçın yoluna alternativ xəlfəli yolundan Qarabağ bölgəsinə silah sursat və canlı qüvvələrin daşınması barədə siqnallar alıb. Bugün daha bir analoji siqnal alan əməliyyatçılarımız yerdə yoxlama aparmaq üçün yola çıxıblar. Əməliyyatçılar yoldan keçən erməni avtomobilini saxlamağa cəhd edərkən nəqliyyat vasitəsinin sərnişinləri ateş açıblar. Cavab ateşi nəticəsində düşmən zərərsizləşdirilib. Kaliber qeyd edir.